Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Azəravtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən Quba-Qonaqkənd avtomobil yolu əsaslı şəkildə təmir olunur. İlkin mərhələdə yolun Quba şəhərinin mərkəzindən Amsar 1-ci və 2-ci Nüqədi kəndlərindən keçən 11,5 kilometrlik hissəsində təmir tikinti işləri həyata keçirilir. Təmir bərpa işləri zamanı yol əsasını yararsız qrund qazılaraq çıxarılıb. Qazılmış hissəyə karbonat materialı tökülərək kipləşdirilib. 11-13 metr enində yeni yol yatağı salınıb. Yol boyu zəruri olan yerlərdə kommunikasiya xətləri yenilənib, bəzi yerlərdə isə yolun hərəkət hissəsindən kənara çıxarılıb, mövcud su boruları və su keçidləri bərpa olunub, giriş-çıxış hissələri təmizlənib, yeni su boruları tikilib. Hazırda torpaq işləri yekunlaşdırılaraq yol boyu asfalt-beton örtüyünün döşənməsi işləri həyata keçirilir. Bu işlərə paralel olaraq yolun yaşayış hissələrindən keçən hissələrində piyadaların rahat və təhlükəsiz hərəkəti üçün piyada səkiləri də tikilir. Kənarlarına isə səki daşları düzülür. Əsaslı təmir işləri çərçivəsində yolun 4-cü kilometrində uzunluğu 57 metr və 7-ci kilometrində uzunluğu 101 metr olan iki avtomobil körpüsünün də təmir tikinti işləri aparılıb. Körpülərdə piyada səkiləri və mühəccirlər də bərpa olunub. Sözgedən yolda təmir tikinti işlərinin qısa müddət ərzində yekunlaşdırılması planlaşdırılır. Bunun üçün əraziyə lazımı sayda qüvvə də cəlb olunub. Gültəkin Əliyeva, Dünya TV.